Salam dostlar, kanalımıza hoş geldiniz. Bugün sizlerle bir yerde yeni bir video ile karşınızdayız. Yeni deyərkən bundan əvvəlki videomuzun davamı olarak gelir. Keçən videomuzda naqilsiz enerji ötürməni necə gerçəkləşdirə bilərsiniz? Bunun haqqında danışmışdıq. İndi isə breadboard üzərində yığdığımız devrəni lehimləmə vasitəsilə necə edəcəyinizi göstərəcəm və sarğının necə sarındığını müəyyən qədər başa salmaq istəyəcəm. Vaxt itirmədən keçək videomuza. İlk öncə bu cür bir dairə və hər hansı bir şey ola bilər ki, siz bunun üzərindən sarğını sarayacaqsınız və sarğını bunun üzərindən sökmək biraz asan olsun, yəni qıvrımlı bir sahəsi olmasın. Və bu cür bir mis tellərə ehtiyacınız var ki, yəqin hər biriniz bilirsiniz, üstü laklanmış bir mis tellərdir. İlk öncə bax, bu cür uc özümüzə saxlayıb buraları lehimləmək üçün istifadə edəcək və birinci sarğını, ötürmə sarğısını sarıyırıq və təxminən göstərirəm mən, məsələn 3 sarğı sardım, siz bunu 15 sarğı sarayacaqsınız. 3 sarğı sardıqdan sonra, siz 15 sarğı sardıqdan sonra mən 3 sarğı sardım. Bu cür bir burada qıvırıb yenidən sarğını sarmağa davam edirik. Yenidən sarğını sarmağa eyni istiqamətdə davam edirik və 3 sarğı da sarıyıram. Siz yenə 15 sarğı sarayacaqsınız. 2-15-dir. Cəmi 30 sarğı olacaq və məndə isə 2-3-lük cəmi 6 sarğı oldu. Demək, bu cür sarğı sarayacaqsınız. Və bu sarğını sonunda qutumuzun üzərindən çıxardıqdan sonra siz bant vasitəsilə bantlayacaqsınız və bu sarğını tamamlayacaqsınız. Cəmi 30 sarğıdır. 15-15. Yəqin ki, çətin deyildi. Və alcı sarğımızı sarırıq indi. Alcı sarğımız da bu cürdür. Yenə bir uc saxlayıb özümüzə. 30 sarğı sarayacağıq. Mən 6 sarğını da sarıram. 6 olduqdan sonra düzünü deyilsəm saymadım, ola bilər az da ola bilər, 5 falan. Bu cür bir sarğı edib, bu isə bizim alcı sarğımız olur. Mən 6 sarğı sardım, siz 30 sarğı sarayacaqsınız bir dəfəyə. Yəqin ki, çətinliyi yox idi. İsə bir alcı, bir də verici sarğımız var və tranzistorun yerləşdirməsini gerçəkləşdirək. Tranzistorumuzu yenə 2N2222 tranzistora istifadə edəcək. Özüm hazırladığım qola yerləşdirib. Bu fərqi yoxdur, istənilən tərəfə edə bilərsiniz. Ya bu cür, ya da ki bu cür istifadə edə bilərsiniz. Yəni, fərqi yoxdur, sağ sol. Müəyyən qədər fərq edəcək. O da, yəni, o qədər də önəm kəsb eləmir bu işin məntiqini anlamaq üçün. Yox, siz verimli bir alət hazırlamaq istəyirsinizsə, yenə breadboardun üzərində hazırlamanızı tövsiyə edirəm. Bu cür müsbət ucumuzu alırıq və bu iki ucu lehimləyirik. Lehimlənməmizi etdik və bir uca LED, bir uca isə tranzistorumuzu bağladıq və indi isə güc qaynağımızı verib çalışdırmamız qaldı. 1,5 voltdan 11 volta qədər ayarlana bilən güc qaynağımız var və biz bunun müsbətini bu uca, mənfini isə buca bağlayırıq tranzistorumuzun emitter ayağına, səhv etmirəmcə, və yoxlayırıq.
Gördüğünüz kimi heç bir qarışıqlıq yoxdur. Mənfi ucunu bura bağlayırıq. Transistorumuzun birinci ayağına və müsbət ucumuzu isə bobinimizin ortada qalan qisminə bağlayırıq və devrəmiz asanlıqla çalışır. Siz bu devrəni biraz daha gücləndirmək istəyirsinizsə, üstündə biraz daha oynamalar etməlisiniz. Və lazım olsa bir kapalan dirəncimizi base ucuna bağlayırıq və daha yaxşı bir sonuç ala bilərik. Dostlar, bugünkü videomuz da bu şəkildə idi. Videomuz bitdi. Siz də belə naqilsiz enerji axtarma haqqında maraqlanırsınızsa, bu cür bir asan devrə ilə başlaya bilərsiniz. Onsuz özünüzü genişdirmək üçün biraz fərqli yollara da əl atmalısınız, fərqli devrələrə də baxmalısınız. Ən asanı məncə buydu, bundan asanı yoxdur. Bir transistor vasitəsilə və bir sarğı vasitəsilə enerji axtarımı gerçəkləşdirdik. Və keçən videomuzu da izləmək istəyirsinizsə, i butonuna yerləşdirəcəm, buradan baxa bilərsiniz. Və daha geniş məlumat edinmək istəyirsinizsə, biraz internetdən siz də axtarmalısınız. Sağ olun, salamat qalın, gələcək videolarımızda görüşənə dək. Videomuzu bəyəndirsiniz, videomuzu bəyənməyə, kanala hələ abunə deyilsinizsə, kanala abunə olmağı unutmayın. Bu cür videoların gəlməsi üçün də kanalımıza dəstək olub və yorumlarda mənə bildirə bilərsiniz. Sağ olun, salamat qalın.